ای سرور و سخنان حرم خانه ابل فرز این داد ندل مجتب گردان ابل فرز به و عشقی دوالا سن و فرس بوید جزن سبتا را سن بنفرس دنیا دن زر کرده ی زهرا سن و فرس شایی Bismillahirrahmanirrahim. Rahman ve Rahim olan Allah'ın adı ile. Sənin eşqinlə döyünür ürək, dünyada sən tək igid olmasa gərək. Kərbəlaya qoyduğun qədəmin tək, hər ayaq izinə qurban əbəl fəz. Hüseynin yolunda qoydun canını. Zülm etdi düşmən, sən əyilmədin. Kərbəla çölündə kəsib qollarını, qoymadılar çatdırasan bir damla su. Susuz yumdun gözlərini dünyaya, xeymələrə çatdıra bilmədin su. Qardaşıva çatdıra bilmədin su. Dedin, Hüseyn, utanıram, qoyma əhl-i beytin görsün. Qoyma susuz qalan rüqəyya görsün. Utanıram dedin, aparma qardaş. Bu dərdi min əsr danışsan yetməz. Bu dərdə göz yaşları yetməz. Qiyamətə dək axar, heç dinməz. O səhrada axan qanın əbəl fəz. Qollarını qurban verdin İslama, gözlərini qurban verdin İslama. Elə bir səhnə gördülər ki orada, heyran qaldı eşq və aləm əbəl fəz. Heyran qaldı eşq və aləm əbəl fəz. Əbəl fəz.